Merbiselerden birinde Oğraşların, Qarigen Nijlənin heykeli. Bunun heykeline zolluyasam. Ay sağ ol. Oldu. Qarigen tektir etti. Sənin sort olan ədər. Ver mənə o daşı, ver mənə o daşı. Burada Tigranın Tigrandı, nə bilim, nə qrandı. Ayıqlandı, ayıqlandı. Vur, vur, vur. Mənə, mənə çəkin. Qır onun o. Tigranın sırrı sıfatı. Ay, sağ ol. Əla, bir də indi mənə bax. Gülümsə, cənab polkovnik, gülümsə. Sənin daşımız. Ha, hoşum onunla.